Kanalımız Erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, Ermənilər kanalı şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edir. Milli Məclisin deputatı İqbal Məmmədova məxsus Kaspi Yıldız şirkətinin 10 milyon manata yaxın vergi borcu var. Konkret nöqtəz xəbər verir ki, Qafqaz İnfonun məlumatına görə şirkətin cari ilin fevral ayına borcu 9 milyon 666 469'dan %63 azəyini təşkil edib. Araşdırmalar nəticəsində məlum olub ki, ötən 5 ay ərzində şirkətin vergi borcundan sadəcə 268.692,88 azəyini ödənilib. Hazırda Kaspi Yıldızın dövlətə 9 milyon 397.776'dan %75 manat vergi borcu mövcuddur. Qeyd edək ki, bir müddət əvvəl şirkətin təsisçilərindən biri Rafet Ekmekçioğlu özünə məxsus 50% payı digər təsisçi Məmmədov İqbal Nərmanoğluna verib. Bununla da Kaspi Yıldız Azərbaycan-Türkiyə müştərək müəssisəsinin təsisçisi 100% payı ilə Məmmədov İqbal Nərmanoğlu olub. Qeyd edək ki, bir müddət əvvəl Lerikin deputatı İqbal Məmmədova məxsus olan Relax istirahət mərkəzində də vergi yoxlamalarına görə qalmaqal yaşanmışdı. Belə ki, 2019-cu ilin avqustunda istirahət mərkəzini işlədən deputatın oğlu Mirhəmid Nərmanlı, qardaşı oğlu Orxan Nərmanlı və bacısı oğlu Pərviz Vergilər Nazirliyinin əməkdaşlarına hücum çəkərək onları döymüşdü.